Salam değerli dostlar, hörmətli izleyicilerimiz. Herkes hoş gördük. Toyuqlar ve Cüzələr kanalından herkese salamlar. Hörmətli dostlarımız, əzizlərimiz, izleyicilerimiz, bir məlumatı sizin diqqətinizə çatdırmaq istərdim. Bayaq gələndə birisi günə, xüsusən də belə deyə də, sabah yox birisi günə, yəni həftənin səhv etmirəmsə 4-cü gününə havanı qar deyiblər, hətta şaxtalı olacaq. Bu barədə sizin bir diqqətli qulaq asmağınıza bir fayda var. Nə etmək istərdim dostlar? Bildiyiniz kimi qarlı havalar, küləkli havalar, şaxtalı havalar toyuqlarımızın sevmədiyi bir hava rejimidir. Bu hava rejimində xüsusilə də toyuqlarımız daha tez stresə düşür. Və stresə düşən toyuq da məlum məsələdir. Belə deyək də, yumurta verimi aşağı düşür. Təbii ki, biz heyvanlarımızı ilk öncə yumurtasından görə deyil, özlərinin görə sevməliyik. Çünki biz bunlara biznes gözüyle deyil, canlı olaraq, insan olaraq sevməliyik. Bundan əlavə, bu heyvanlara xüsusi maraq, xüsusi diqqət bu aralarda xüsusi diqqət yetirmək lazımdır. Əsas nə? Bir, qidalanma. İki, su. Bildiyiniz kimi, qarlı havalarda, şaxtalı havalarda suları, yəni açıq havada baxırsınızsa, suları buz bağlayır. Yaxşı olar ki, səhər və axşam vaxtlarında heyvanlarınızı hində saxlayasınız, yəni açıq havayı bıraxmayasınız. Nəyə görə? Çünki açıq havada olan toyuğun bədən istiliyi aşağı düşür. Bədən istiliyi də aşağı düşən toyuqlarda donma halları daha tez-tez rastlanır. Yəni bu donma riskini qarşılamaqdan ötəri biz heyvanlarımızı xüsusi yemlənmə, xüsusən qarışıq yemlərdən istifadə etməyə bizi məsləhət görərdim. Nəyə görə? Çünki qarışıq yem yiyən heyvanın birinci olaraq bədən istiliyi belə deyə də özünü itirmir və eyni zamanda bədən istiliyi aşağı düşmür və eyni zamanda heyvanlarınız daha rahat, daha sərbəst, daha huzurlu və eyni zamanda daha xoşbəxt olur. Bildiyiniz kimi xoşbəxt toyuq, xoşbəxt heyvan, bildiyiniz kimi stressiz heyvan həm verimliliyi yüksək olur və eyni zamanda daha sağlam olur. Mən bu məlumatı sizin diqqətinizə çatdırdım. Yəni diqqətli olaq, xüsusi olaraq da heyvan saxlayanlar, mən bu diqqəti sizin bu məlumatı sizin diqqətinizə çatdırmaqda özümə vəzifə borcu bildim. Çalışın qapalı yerdə saxlayın. Günün belə deyə də normal vaxtlarında, isti vaxtlarında yəni bayra buraxa bilərsiniz. Heç bir problem yoxdur. Amma yaxşı olar ki, o qarlı boranlı havada isə siz belə deyə də qapalı şəraitdə saxlasaz, bunda fayda var. Həm yemləri vaxtında versəz daha yaxşı olar, həmçinin də sularında xüsusi diqqət yetirin. Əgər açıq şəraitdə saxlayırsınız, balaca yatmaq üçün yerlərindən istifadə edirsinizsə, yəni onda da əndişələnməyə ehtiyac yoxdur. Nəyə görə? Çünki bilirsiniz ki, maşallah olsun, hər bir şey var. Yəni, kipitilnik olsa belə, yəni adı su qablarının içində qoysanız belə, lap aşağı temperaturla da, yəni donuşduğun qarşısına almaq mümkündür. Yəni, bu qədər, dəyərli izləyicilərimiz. İstədim bu məlumatı sizin diqqətinizə çatdırım. Xüsusi ilə də heyvanlarımızda diqqətli olun. Belə, dəyərli izləyicilərimiz, inşallah mən kommentlərdə oxuyuram. Həddindən artıq izləyicilərimiz cüzə saxlamağın qızıl qaydalar adlı videonu istəyirlər. İnşallah mən cüzə saxlamağın qızıl qaydalar adlı videonu böyük məmnuniyyətlə, böyük həvəslə, böyük belə deyə də, maraqla o videonu mən inşallah ki sizlərə ərmağın eləyəcəm. İnşallah yaxın günlərdə o videonu da çəkib sizlər üçün yerləşdirəcəm. Bir qədər fərqli olacaq, bir qədər dəyişiklik olacaq və mən sizə əmin edirəm ki, dəyərli izləyicilərimiz, mənim çəkdiyim videoların bir çoxu hər kəsin xoşuna gələcək inşallah. Belə, dəyərli izləyicilərimiz, mən bir şeydə sizin diqqətinizə çatdırmaq istərdim. Nəyi? Mən artıq bramalarımı ayırdım. Burada gördüyünüz bəzi fərələr var. Onlar xoruzlu. Məsələn, qoyun, mən bunları göstərim. Üzr istəyirəm, balaca. Lap yaxından çəkim sizlər üçün. Aha. Yəni, yeyirlər hələ. Dəyərli izləyicilər, bunlar xoruzlardır. Bax, xoruzdur. Bu da xoruzdur. Bunları mən inşallah ki, kəsəcəm. İnşallah ağzımız biraz dada gəlsin. Yəni, bu
təbiətin qanunudur. Yəni, əgər biz heyvanları bəsləyiriksə, heyvanlara baxırıqsa, onların həm yumurtasından, həm ətindən, həm tükündən istifadə etmək lazımdır. Nəyə görə? Çünki bizim Allahımız da bu cür gözəl heyvanları bizə ruzu olaraq ərmağan eləmişdir. Belə, dəyərli izləyicilərimiz, gördüyünüz bizim Brahma Isabella və Brahma Light parodalarıdır bunlar. İnşallah bir qədər də böyüsünlər. İnşallah haradasa bir 3-4 aya yumurtaya gəlməlidir fərələri. 3-4 aydan sonra Allah qoysa Allahın izniylə yumurtalarını satışa çıxardacağım. Əgər kim istəsə bu cür formada, yəni bu sortda, bu cinsdə Brahma, inşallah o Brahmadan da sizlərə bir, belə deyə də, sizlərə xidmət edərəm inşallah. Yəni, bir məlumat verim ki, ekranda gördüyünüz Brahmaların, bunlar xoruzdur. İnşallah bunlar boya verəcəklər. Nəyə görə? Çünki Brahmaların belə bir özəlliyi var ki, 7 ayından sonra, xüsusən də xoruzları 7 ayından sonra artıq boya verir. Əgər safqan Brahmadsa, dəyərli izləyicilərimiz, safqan Brahmadlarsa boya verəcəklər. İnşallah siz də bunun yumurtasından istəsəz, inşallah bilavasitə mənimlə əlaqə saxlayıb, çatdırılmaq pulsuz təbii ki, inşallah sizlərə də ərmağını edəcəm. Belə, dostlar, istədim bu video ilə sizlərin qarşısına bir daha çıxım və sizi qarşıdan gələn bu xüsusi havanı sizin diqqətinizə çatdırım ki, yəni bu hava kütləsi bildiyimiz kimi soyuq hava bizim cücələrimizə, cücələrimizə və eyni zamanda toyuqlarımıza mənfi təsir göstərir. Yəni xüsusən qapalı şəraitdə saxlansanız daha ideal olar. Belə, Allah amanında görüşmək üzrə. İnşallah özünüzə yaxşı baxın. Allah amanında.